Salam dostlar, xoş gördük. Bugün 25 noyabr 2020-ci il əziz Kəlbəcərimiz düşmən tapdağından və işğalından azad oldu. Bu münasibətlə bütün hamınızı, bütün azərbaycanlıları, bütün sülhsevərləri təbrik edirəm və müzəffər ordumuza, Azərbaycan xalqına Tanrıdan güc arzu edirəm. Əzizlər, biz insan tarixinin axarında silsilə mühazirələrimizi davam etdiririk və bugün 9-cu dərsimizdir. Keçən həftədən biz iki mühüm sivilizasiyanın şərhinə başladıq. Mən dedim ki, Aralıq və Egey dənizi ətrafında iki sivilizasiya yarandı. Eramızdan əvvəl 5-ci əsrdən başladı. Eramızın 5-ci əsrinə qədər. Birinci Yunan sivilizasiyası eramızdan əvvəl 5-ci əsrdən başladı. Sonra Roma sivilizasiyası 2-ci mərhələdə gəldi. Yunan sivilizasiyasından biz ümumi mənzərə yaratmağa çalışdıq və keçən dərsin sonunda mən qədim Yunanda, antik Yunanda din mövzusuna bir qədər toxundum. Bugün o mövzunu geniş izah etmək istəyirəm və əgər çatsaq, qısa da olsa qadın mövzusu haqqında da danışacağam. Dəyərli dostlar, keçən həftə mən dedim ki, ümumiyyətlə, deməli, antik Yunan sivilizasiyası, mədəniyyəti, fəlsəfəsi, dünya görüşü haqqında biz eramızdan əvvəl 9-cu əsrdə qələmə alınmış iki mühüm poemadan informasiya alırıq. Homer'in İlyada və Odisseya poemalarından. Və mən dedim ki, Homer tanrılar haqqında çox danışır. Yəni, din mövzusundan, antik Yunan mədəniyyətində din haqqında danışarkən, mən dedim ki, Homer tanrılar haqqında bu iki poemasında çox danışır, lakin din bizim düşündüyümüz vəhidən gələn, deməli, vahid tanrıdan gələn vəhi vasitəsilə, peyğəmbərlər vasitəsilə insanlara çatdırılan nəsnə deyil. Tanrılar var və bu tanrılar bəzən hətta ələ salınır, məsxərə edilir. Onlar çox, deməli, hətta biabırçı işlərlə məşğul olurlar. İnsanların əyri yola düşmüş insanların gördüyü işlərlə məşğul olurlar. Bunu Homer təsviridir. Mən keçən həftə dedim ki, retributive justice, ümum xalq inancı, bütün insanlar tərəfindən inanılan qaydalar var idi antik dövr mədəniyyətində. Məsələn, mühakimə edici, deməli, cəzalandırıcı mühakimə, retributive justice. Yəni, sən əgər zülm etsən insanlara, pislik etsən, səni mütləq acı taleyə gözləyir. Belə inancılar var idi, amma bu inanclar bizim düşündüyümüz dini inanclar kimi deyildi. Mən bu mövzunu davam etdirirəm və qeyd edim ki, dəyərli dostlar, qədim antik Yunan mifologiyasında deyilirdi ki, tanrılar Olimp dağlarında yaşayırlar. Belə bir inanc var idi bu mifologiyada. Olimp dağları çox əhəmiyyətli idi, önəmli idi və tanrılar orada yaşayırlar. Bir neçə tanrı var, bəzən 12, bəzən 16 onların sayılarını qeyd edirlər. Bunların içində 3 mühüm, ən mühüm tanrı vardı. Birinci, Zevs. 2, Ares. 3, Afrodita. Afrodita. Deməli, üç mühüm tanrı var. Tanrılar ümumiyyətlə Olimp dağlarında yaşayırlar. Onların sayı ondan çoxdur. Və bunların arasında üç mühüm tanrı Zevs, Ares, Afrodita tanrıları ən mühüm tanrılar hesab olunur. Mən indi davam edəcəm. İki tanrı da bura əlavə edəcəm. Onlar haqqında da danışacağım. Zevs tanrısı müharibə tanrısıdır. Və ümumiyyətlə yaradıcıdır, kainatı yaradıb.
Ares Zevs'in oğludu. Deməli, üzr istəyirəm. Zevs baş alim tanrısıdır və tufanı, səmanı və bütün kainatı yaradıb. Müharibə tanrısı Ares'dir. İki, Ares müharibə tanrısıdır. Üç, Afrodita gözəllik tanrısıdır. Gözəllik, eşq, gözəllik ilahəsidir. Bu üç tanrı. Deməli, Zevs bütün kainatı yaradıb, səmanı yaradıb, asmanı yaradıb, ildırımı, tufanı yaradıb. Ares müharibə tanrısıdır, Zevs'in oğlu. Afrodita isə eşq, gözəllik tanrısıdır. Burada iki tanrı əlavə olunur dostlar. 4 və 5. Bunlardan biri deməli Apollondur. Apollon. 5-incisi əlavə edirəm Dionis. Dionis. Və burada bizim bir qədər söhbətimiz var. Apollon nizam-intizam tanrısıdır. Hikmət tanrısıdır, müdriklik tanrısıdır, nizam, intizam tanrısıdır, dərk, mərifət tanrısıdır. Dionis isə kreativlik tanrısıdır, yaradıcılıq tanrısıdır, əyləncə tanrısıdır. Bax, nizam, intizam, mərifət, fəlsəfə, metafizika, dərin dərk, Apollon. Dionis isə əyləncə, deməli, yaradıcılıq, kreativlik, bu da Dionis tanrısı ilə assosiasiya olunur. Burada bir iki cümlə deyim, sonra qayıdacağam bu məsələlərə. Baxın dostlar, John Morris Roberts, məşhur ingilis tarixçisi ki, mən onun əsərinə tez-tez müraciət edirəm, o deyir ki, antik mədəniyyətdə Homer'in təsvir elədiyi tanrılar daha çox insan xüsusiyyətlərinə sahibdirlər. Apollon və Dionis haqqında mənim indi geniş izahım olacaq. Bundan sonra, indi bir 2-3 cümlə hələlik deyim, sonra qayıdacağam bura. John Morris Roberts deyir ki, Homer'in təsvir etdiyi antik Yunan mədəniyyətindən, fəlsəfəsindən təsvir etdiyi tanrılar daha çox insana bənzəyirlər. İnsan kimi yanlış yollara gedirlər, insan kimi hətta qatil olurlar, zina edirlər, nə bilim, şarab içirlər, nə bilim, bu cür işlərlə məşğuldurlar. Və çox maraqlı bir cümlə əlavə edir John Morris Roberts. Deyir ki, Homer bəlkə də bunu demək istəyirdi ki, əgər tanrılar insan kimidirlərsə, onları müqəddəsləşdirmək lazım deyilsə, digər tərəfindən əksinə də insanlar da tanrıya bənziyə bilərlər. Yəni, insan da tarixin bir dönəmində özünü ilahiləşdirə bilər, özünü kreativləşdirə bilər, yəni kreativlik, o bacarığını inkişaf elətdirə bilər və tanrılaşır. Çox maraqlı cümlədir. İndi qayıdıram bu məsələyə. Əziz dostlar, 19-cu əsrin axırlarında sizin hamınızın tanıdığı bir böyük filosof var. Avropada Alman filosofu Nietzsche. Deməli, Nietzsche'nin bir kitabı var. Musiqi ruhundan tragediyanın doğuluşu. Musiqi ruhundan tragediyanın doğuluşu. Bu adda bir kitabı var Nietzsche'nin. Həmin kitabda Nietzsche qərb tarixini və qərb tarixinin axarını tənqid edir. Deyir ki, qərb tarixi yanlış yola getdi, yanlış istiqamətə getdi. Çox böyük bir iddia edir. Necə, cənab Nietzsche? Nietzsche necə əsaslandırır bunu? Nietzsche deyir ki, qədim Yunan mifologiyasında, tarixində, hansı ki Yunan tarixi də Avropa tarixidir də, Yunan Avropadır. Burada Sokrata qədər, baxın, Sokrata qədər, yəni eramızdan əvvəl 5-ci əsrə qədər, Sokrata qədər, bunu Nietzsche deyir.
Sokrat'a gedir, daha çox Yunan mədəniyyəti Dionis tanrısının rəngində idi. Yəni kreativlik, yəni əyləncə, yəni yiyib gülüb danışmaq, həyatdan həzz almaq, ləzzət almaq rəngində idi. Dionis tanrısının rəngində idi. Nietzsche deyir. Və Sokratla Avropa tarixi Yunan mifolojiyasının timsalında Dionis tanrısının yolundan deməli döndü və Apollon tanrısının yoluna döndü. Yəni mərifət, dərk, nizam, intizam, dəqiqlik, fəlsəfə, metafizika, müdriklik, yüksək intellekt, məntiq bu yola döndü. Nietzsche deyir. Və burada yanlışlıq baş verdi. Nə baş verdi? Biz hələ Sokrata çatmamışıq. Orada da böyük məsələlər var, söhbətlər var. Sokrat özü böyük bir dünyadır. Nietzsche Sokratı tənqid edir. Nietzsche Platonu, Sokratdan sonraki Platonu tənqid edir. Aristoteli tənqid edir. Onlar hamısı məntiq, fəlsəfə, nizam, intizam, dəqiqlik. Halbuki Nietzsche deyir. Nietzsche deyir bunu. Mən demirəm. Halbuki həyat məntiq, fəlsəfə, dəqiqlik deyil. Bunlar insan psixologiyasına tam doğma nəsnələr deyil. Bəs insan psixologiyası daha çox nəyi sevir? Nietzsche deyir. Nəyinlə həmahəngdir? Dionislə həmahəngdir. Kreativlik, yaradıcılıq, şən, pozitiv, yüksək əhval, əyləncə, deyib gülmək. Bununla həmahəngdir insan psixologiyası və həyatın məğzi Dionis tanrısındadır, Apollonda deyil. İnsanın həyatının özü, məğzi Apollon tanrısında deyil, Dionis tanrısındadır. Pozitivlikdədir, həyatın məğzidir, özüdür. Çox qəribədir. Və 20-ci əsrin sonlarında ikinci nəhəng Alman filosofu Heidegger'də Nietzsche'yə bənzər bir fikir irəli sürür. O da qərb tarixini, qərb fəlsəfi tarixini tənqid edir. Niyə görə? Ona görə ki, əsas istiqamətindən dönüb texnologiya Apollon tanrısının məhsuludur. Heidegger'ə görə. Halbuki insanın ruhu texnologiya ilə həmahəng deyil. İnsan yolunu azıb. Texnologiya insanın həyatını nihilistləşdirib, robotlaşdırıb. Əsas Dionis tanrısıdır. Bənziyir Nietzsche'yə. İndi Apollon Dionis məsələsi Heidegger'də tam o cür keçmir. Amma Heidegger deməli metafizik standartları tənqid edir. Texnologiya bizim həyatımızı məhv edib. Niyə? Çünki texnologiya həmin o Nietzsche'nin dediyi Apollon tanrısının məntiqinin məhsuludur. Elm, standartlar, insan standartlardan qaçır. İnsan psixologiyası standartlara uyğun deyil. 2x2=4 prinsipi texnologiya ahəngi insanı sıxır, qəlibə salır. İnsan halbuki emosional varlıqdır. Bu da 20-ci əsrin sonlarında Heidegger'in baxışı. O da tənqid edir Yunan tarixini, hansı ki Sokratda başlayır. Hələ biz çatmamış ona. Başqa bir məqam, dostlar. Başqa bir məqam. 20-ci əsrin... Bax, burada da gördünüz, Nietzsche-də standartdan qaçmaq, 2x2=4 prinsipindən qaçmaq müşahidə olunur. Konstruksiyadan qaçmaq.
Dekonstruksiya yaratmaq, deconstruction, dekonstruksiya, konstruksiyanı pozmaq. Aydındır, qəlibi dağıtmaq, insan qəlibə sığmır. Sən insanı robotlaşdıranda insan nihilistləşir, həyatı mənasızlaşır. İnsan istəyir, sındır qəfəsi, təzə gülüstan tələb elə. İnsan qəfəsi sındırmaq istəyir. İstəmirəm sıxa bulaq, istəmirəm sıxa bulaq, mən ümmanlar təşnəsiyəm, çox istəyirəm, qəlibə sığmıram. Bax, bax. Eyni ahəngdə deyə bunlar hamısı. Bu Nietzsche-də var idi. Heidegger-də də dediyi var idi. Texnologiyanı tənqid edir. Ümumiyyətlə 20-ci əsrin 50-ci illərindən başlayaraq bu tendensiya gücləndi. Qəlibdən qaçmaq, qəlibi sındırmaq tendensiyası gücləndi Avropa fəlsəfi fikrində. Bunun adına nə deyirdilər dostlar? Postmodernizm. Modernizm qəlibdir. Konstruksiyadır, 2x2x4-dür, texnologiyadır, həbsdir, həbs. Foucault deyir, modernizm həbsdir, mən həbsxanadıyam. Halbuki həbsxanadan çıxmaq lazımdır. Aydındır, Foucault postmodernistdir, həbsxanadan çıxmaq lazımdır, qəlibləri sındırmaq lazımdır, məni qəlibə sala bilməsən. Bu 20-ci əsrin sonlarında postmodernizmdə deməli, təzahür tapdı. Deməli, Nietzsche, Heidegger, postmodernizm. Üçü də eyni xəttədir, görürsünüz. Ona görə deyirlər ki, Nietzsche 19-cu əsrin sonlarında yaşasa da, sanki dövründən 100 il qabaq gəlmişdi, tez gəlmişdi. Postmodernizmin atası Nietzsche-dir, deyirlər. Bu da bir məsələ və sonuncu bir məqam 20-ci əsrin axırlarında İqtisadiyyatda yarandı behavioral economics, davranış iqtisadiyyatı. 20-ci əsrin axırlarında gücləndi və 21-ci əsrdə iki Nobel mükafatı aldılar bunlar. Kahneman və Taylor. Bunlar nə deyirdilər? Bunların da sözü budur ki, müştəri mağazaya gedəndə bir şey alanda rasional düşünmür, emosional düşünür. Rasional Apollondur, texnologiya. Dərk, 2x2x4, məntiq. İnsan daha çox məntiqdən daha çox emosional hisslərinə tabidir. İnsan məntiqdən daha çox emosional varlıqdır. Fikir verirsiniz, hamısı eyni ahəngdədir. Ona görə təkid edirik ki, əziz dostlar, əziz gənclərimiz, bir kitabı oxuyanda onun mütləq fonunu bilmək lazımdır. Yəni, arxa planını bilmək lazımdır. Ümumiyyətlə, bu layihə haradan başlayıb, necə başlayıb, hara gedir. Mən 5 dəqiqədə söhbətimi davam etdirim və bitirirəm. Qədim Yunan, antik Yunanda qadın məsələsi. Qadın mövzusu çox geniş mövzudur. Ümumiyyətlə, hər bir filosof, hər bir fəlsəfi fikir, hər bir mədəniyyət qadına necə baxırsa, daha doğrusu, hər bir fəlsəfi fikrin, mədəniyyətin əsas ölçü vahidlərindən biri də həmin fəlsəfi fikrin, mədəniyyətin, filosofun qadına baxışından asılıdır. Qadın məsələsini necə həll edir? Çünki qadın olduqca vacib varlıqdır, olduqca unikaldır, ona münasibət mütləq müəyyənləşməlidir, konkretləşməlidir. Deməli, qadın, qul olmayan azad qadınlar da vətəndaşlıq hüququndan məhrum idilər. Siz bilirsiniz ki, mən keçən dərslərdə dedim ki, antik Yunanda hər kəsə şəhər dövlətində hər kəsə vətəndaşlıq hüququ verilmirdi. Vətəndaşlıq hüququ xüsusi bir status idi. Və o cümlədən qadınlara da vətəndaşlıq verilmirdi. Hətta qul olmayan qadınlara, azad qadınlar da vətəndaşlıq hüququndan məhrum idilər. Ailə quran qadın evdən çölə çıxanda üzlərinə örpək vururdular. Bunu John Morris Roberts deyir bunları. John Morris Roberts üzlərinə örpək vururdular. Ümumiyyətlə, örpək, deməli, geyim bir insanın o şəxsiyyətinin göstəricilərindən biridir. Bu şübhəsizdir.
Bu şübhəsizdir. Qədim Yunanistanda patriarxal deməli sistem hakim idi. Bu sözü öyrənək, yəqin ki bilirik. Bilirsə təkrar olsun, bilmiriksə öyrənək. Patriarxal. Patriarxal. Deməli, patria ata, patria ata qədim Yunan. Arxe də arxe. İngiliscə. Yəni qayda, qanun. Ata qaydaları tənzimləyir. Qanunlar ataya tabedir. Ata hakimdir ailədə. Buna Azərbaycan dilində deyirlər ata xaqanlı. Xaqan yəni şah. Xaqan yəni başçı. Atadır başçı. Ailənin deməli başçısı atadır. Qadınlar mülkiyyət hüququndan məhrum idilər. Onlar deməli işləyə bilməzdilər qadınlar. Amma bütün bunlara rəğmən qadın hörmətsiz deyildi. Homer deyirdi, bundan gözəl nə ola bilər ki, ailədə qadın və kişi bir-birini anlasınlar və yek dil olsunlar. Homer belə yanaşırdı məsələ. Məktəbdə oğlan uşaqları təhsil alırdılar. Onlar Homerin şeirlərini əzbərləyir, musiqi və idman təhsil alırdılar. Qadınlar təhsil hüququndan da məhrum idilər antik Yunan dövründə. Yox, sənin də canın daşdan deyilmiş. Gör səni nə günə qoydular qadın. Ramiz Rövşənin Azad Qadın heykəli şeiridir. Çox sevirəm bu şeiri. Ümumiyyətlə, qadın mövzularında müasir insanın, müasir sistemin qadına baxışı mövzusunda və müasir sistemin, müasir dünyanın qadına necə aşağılayıcı baxışı var. Bax, bu mövzuda olduqca gözəl tənqid məzmunlu şeirdir Ramiz Rövşənin bu şeiri. Yox, sənin də canın daşdan deyilmiş. Gör, səni nə günə qoydular qadın. Əvvəlcə çadranı açdılar sənin, sonra paltarını soyundurdular. Çadra, bax, gördünüz, örpək məsələsi antik Yunanda da var idi. Yəni, əvvəlcə çadranı açdılar sənin, sonra paltarını soyundurdular, sonra səni soğan kimi qat-qat soydular qadın. Çox gözəl şeirdir. Zalimların gözü də heç yaşarmadı. Bu quldurlar içində de, səni soymağı kim bacarmadı. Bir sevginin işığı düşmüşdü üz gözünə, soydular, o işığı da soydular. Qurmadığın ev eşiyi, doğmadığın uşağı da soydular. Gör, səni nə günə qoydular qadın. Sonra abrın, həyan soyuldu getdi. Sonra səbrin, dözümün, göz yaşları taladı. Soydu getdi üzünü, gözlərin lümlüt qaldı yenə. Sonra adına nəğmələr qoşdular qadın, sonra gözlərindən öpdülər yenə, adına nəğmələr qoşdular qadın. Səndən ötürüymüş sən demə, inqilablar, savaşlar, axan qanlar, kəsilən başlar, qadın, inqilabı nə inirdin ki, sən özün inqilabsan, sən başdan ayağacan oxunmamış kitabsan, kimsə səni gözlərindən oxumağa başladı, kimsə ayaqlarından, amma heç kəs sona çata bilmədi. Ortada ilişdi qaldı hamı. Nə üstdən aşağı biz, baxırsan bizə? Yoxsa bizi də sən doğmusan, qadın. Sənin doğduqların azad deyilsə, özün necə azad olmusan, qadın? Azad qadın heykəlinə deyir Bakıdakı. Yox, sənin də azadlığın yarım çıxdı deməli. Qlobal mənada baxın ha məsələyə. Qadın bugünkü dünyada. Yox, sənin də azadlığın yarım çıxdı deməli. Sən də yarım çıxsan, biz də yarım çıx. Yaxşımız da, pismiz də yarım çıxıq. Sən bizi təzədən doğ, azad qadın heykəli. Amma cırtdan yox, bizi div doğ, amma yarım çıx yox, bizi bütöv doğ. Onda sən də tamam azad olarsan. Ey mənim daş anam, azad olarsan. Təşəkkür edirəm dostlar, sağ olun, diqqətinizə görə.